пионеры, привет, мальчишу. Bura deyilənə görə o vaxtlar, demək yaşlı bu kənd, Nütə kənd sakini bir nəfər yaşlı adam olub, nurani belə bir insan olub, o üzdə dəyirman olub. İstəyib ki, arpa olub kisəsində, ora aparıb yüçsün. Buraya qədər gəlib, burada yorulub oturub, qabaqda yoxuş olduğu üçün buraya qədər gəlib oturub. Bu vaxtı bir də görüb ki, bir nəfər, belə nurani bir qoca, ax saç, ax saqqal bir nəfər buna yaxınlaşır. Deyir ki, burada niyə oturmuşsan? Deyir ki, yorulmuşam, dəyirmana gedirəm. O üzdə isə yol olmayıbmış, belə primitiv bir cığır olub. Ona deyir ki, bu yolu niyə vurmursan? Deyib ki, mən tək adamam, mən o yolu nətər vura bilərəm, genişləndirə bilərəm. Bu da deyib ki, mən sənə kömək göndərəcəm, verəcəm, özün də qayıt ged evə. Deyib, niyə mən dəyirmana gedirəm? Deyib, bəli, sən bu, nədir, düyü aparırsan, sən xəbərin var. Bu deyib, nə düyü, mən arpa aparıram. Deyib, hər şey, yox, düyüdür. Bu sumkasını açıb baxana qədər bir də fırlanıb görüb ki, o adam yoxdur. Və o gündən bura onu yad etmək məqsədi ilə hər keçən bir daş atır, əlindən bir daş götürüb atır və ona görə bura bu daş qalağı yaranıb. Adı nədir buranın? Buranın bu sahənin adı Ataşqüş yerli mənada nətər gedir? Ot söndürülən yer, belə. Ataşqüş.